Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zıngırovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Vəziyyət indi sabitləşir. Belə bir günü demək olar ki, 30 ildir gözləyən bizim qaçqın və məcburi köçkünlərimiz bu böyük hərbi və siyasi qələbəni qeyd edirlər. Onlar özlərinin qayıdışı üçün vaxt cədvəlini görməyi səbirsizliklə gözləyirlər. Akuis xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Niderland Krallığının yeni fövqəladə və səlahiyyətli səfiri xanım Pauline Ezemanın etimadnaməsini qəbul edərkən deyib. Amma bu vaxt aparacaq, çünki təcavüzkər demək olar ki, hər şeyi dağıdır. Bu videolar bizim televiziyada nümayiş olunur. Bu dağıntı bəlkə də bizim xalqımıza, mədəni dini irsimizə, bəşəriyyətə qarşı qəddarlığın, vandalizmin və barbarlığın nadir formasıdır. Ermənistanın müharibə zamanı davranışı, həm də onların rəhbərliyinin qeyri-insani münasibətini göstərir. Çünki münaqişə zonasından uzaqda yerləşən dinc şəhərlərə Ermənistan ərazisindən ballistik raketlərlə hücum etmək müharibə cinayətidir. Kasetli və fosforlu bombalardan istifadə etmək müharibə cinayətidir. Bütün beynəlxalq media və qeyri-hökumət təşkilatları bunu təsdiq etdi, prezident əlavə edib. Türkiyə Böyük Millət Məclisinin Azərbaycana qoşun göndərilməsi haqqında qəbul etdiyi qərar rəsmi qəzetdə dərc edilib. Bakuis xəbər verir ki, rəsmi qəzetdəki Türkiyə Böyük Millət Məclisinin qərarında atəşkəsə əməl olunmasını yoxlamaq üçün işğaldan azad edilmiş Azərbaycan ərazilərində ümumi mərkəz yaradılacağı vurğulanıb. Qərarda dost və qardaş, ölkə Azərbaycanın işğal altındakı torpaqlarını azad etmək uğrunda apardığı mübarizənin illərdir davam etdiyi ifadə edilib. Azərbaycanın özünü müdafiə hüququndan istifadə edərək, sentyabrın 27-sində başlatdığı əks hücum əməliyyatları nəticəsində işğal altındakı ərazilərinin azad edilməsi istiqamətində önəmli uğurlar qazanıb. Qərara əsasən, Türkiyə hərbçiləri bir il müddətinə Dağlı Qarabağdakı Rusiya-Türkiyə birgə monitoring mərkəzində fəaliyyət göstərəcəklər. Qeyd edək ki, Türkiyənin Azərbaycana hərbi qüvvə göndərməsi iki ölkə arasında 16 avqust 2010-cu il tarixində imzalanan Türkiyə ilə Azərbaycan arasında strateji tərəfdaşlıq və qarşılıqlı yardım haqqında müqaviləyə uyğun olaraq həyata keçirilir. Ermənistanın baş naziri Nikol Paşinyanın atəşkəs razılaşmasını imzaladıqdan sonra baş verənləri həzm etməyən Hollandiya parlamenti Azərbaycana və Azərbaycan bizim qardaşımızdır deyərək arxasında duran Türkiyəyə qarşı sanksiya tətbiq edib. Oxu24.com xəbər verir ki, Dağlı Qarabağ müharibəsi səbəbiylə Azərbaycan prezidenti İlham Əliyev və ailəsinə sanksiya tətbiq edən Hollandiya parlamenti Türkiyədə silah satışına məhdudiyyətlər qoyulmasını qərara alıb. Rusiya sülh məramlıları Xankəndində olduğu üçün Türkiyə hərbiçiləri Şuşada yerləşəcək. Amma təbii ki, Türkiyə bayraqlı hərbi maşınları bütün Qarabağda görə biləcəyik. Beləliklə, Türkiyə Böyük Millət Məclisinin noyabrın 17-sində verdiyi rəsmi qərarla Türkiyə hərbiçilərinin Qarabağda rolu artıq rəsmiləşdi. Türkiyə Prezident Administrasiyasından Türkiyə Parlamentinə təqdim olunan və təsdiqlənən qanun layihəsindən də görünür ki, Türkiyənin Azərbaycana göndərməyi planlaşdırdığı heyət sadəcə ortaq monitoring mərkəzində fəaliyyət göstərəcək, kiçik hərbi və mülki heyətdən ibarət olmayacaq. Azərbaycana gələcək Türkiyə əsgərlərinin sayını və konkret məqsəd və hədəflərini də yalnız Prezident Ərdoğan müəyyənləşdirəcək. Və bu çərçivə mətnində görünür ki, sərhədlərin qorunmasından tutmuş bir çox məsələlərə də müdaxilə etmə imkanı salınacaqdır. Bu da o deməkdir ki, Azərbaycana gələcək olan sıradan bir heyət deyil, konkret səlahiyyətlərlə gələn Türkiyə qoşunudur. Bu o deməkdir ki, artıq hansısa başqa böyük dövlətlər istədiyini olduğu bitdi ilə həyata keçirə bilməyəcək və Azərbaycanın ərazi bütünlüyü təmin ediləcək, sərhədlərdə Türk qoşunları dayana biləcək. Hətta Naxçıvanı Azərbaycanın əsas hissəsi ilə birləşdirəcək və yeni çəkiləcək yolda belə. Çünki yaxın perspektivdə Rusiyanın Türkiyə ilə uzlaşması rusların geosiyasi maraqlarına da uyğundur. Politolog Məhəmməd Əsədullahzadə bildirdi ki, Türkiyə sülh məramlı qüvvələrinin Qarabağda Rusiya ilə monitorin mərkəzində iştirakı iki tərəfli razılaşmada əldə olunub. Artıq Türkiyə sülh məramlı qüvvələrinin Azərbaycana göndərilməsi TİM tərəfindən qəbul edildi. Deməli, Türkiyə hərbi qüvvələri Qarabağ ərazisində mövcud olacaq. Bura Hadrut, Şuşa Xocavəndin ərazisini əhatə edə bilər. Rusiya ilə masada Türkiyə ciddi müzakirələr aparır. Burada Türkiyə sülh məramlı qüvvələrinin olması hərbi və siyasi cəhətdən Azərbaycanın maraqlarına xidmət edir. Rusiya müəyyən şəkildə burada Azərbaycana istədiyini qəbul etdirə bilməyəcək. Həmçinin bu onu göstərəcək ki, burada nə Abxaziya, nə də Cənubi Osetiya prezidenti olmayacaq. Türkiyə diplomatik müstəvidə ərazi bütövlüyü sənədlərində həll edici maraqlarımızı axıra kimi bizimlə qoruyacaq.